Düşmən artıq Kirançda və qonşu kəndlərdə məskunlaşıb. Bunu Ermənistan blokundan olan deputat Qarnik Danielyan jurnalistlərlə söhbətində deyib. Ermənistan-Gürcüstan dövlətləri arası yolu hər an Azərbaycanın nəzarətinə keçə bilər, o bildirib. Danielyan delimitasiya və demarkasiya nəticəsində Azərbaycana təhvil verilən ərazidəki ev və torpaqlara görə ödənilən kompensasiyanın mənbəyini açıqlamaqdan hökumətin imtina etdiyini də xatırladıb. O qeyd edib ki, hökumət bunu məxfi məlumat adlandırıb. Xatırladaq ki, kompensasiya olaraq sakinlərə evlərin real dəyərindən bir neçə dəfə çox, 150-170 min dollar pul verildiyi iddia edilir.